Milli Məclisin daxili nizamnaməsində Milli Məclisin buraxılmasını şərtləndirən yeni qaydalar müəyyənləşdirilir. Bununla bağlı Milli Məclisin daxili nizamnaməsinə yeni Milli Məclisin buraxılması maddəsinin əlavə olunması təklif edilir. Həmçinin nizamnamədə deputatın mandatdan və səlahiyyətindən məhrum edilməsi ilə bağlı maddə də yeni redaksiyada veriləcək. Daxili nizamnamənin 45-ci və 46-cı maddəsində təklif olunan yenilikdə isə deputatın parlament daxili məsuliyyəti ilə bağlı tələblər artırılıb. Bundan sonra intizam tədbiri kimi xəbərdarlıq, söz kəsmə, iclas salonundan çıxarma, töhmət, deputat səlahiyyətlərinin itirilməsi nəzərdə tutulurdusa, artıq deputatın mandatdan məhrum edilməsi də intizam tədbirlərinə aid ediləcək. Bundan başqa, Milli Məclisin daxili nizamnaməsinə ediləcək dəyişikliklərdə parlamentin qapalı iclasının keçirilməsi qaydaları da müəyyənləşdiriləcək. Belə ki, Milli Məclisi 83 deputatının tələbi ilə və ya Azərbaycan Respublikasının Prezidentinin təklifi ilə Milli Məclisin sesiyasının qapalı iclası keçirilə biləcəyi bildirilir. 4-cü İslam Həmrəyliyi oyunlarına qatılacaq iştirakçılar, azərkeşlər və akreditasiyadan keçmiş şəxslər Azərbaycana vizasız daxil ola biləcəklər. Bunu Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev deyib. O bildirib ki, 4-cü İslam Həmrəyliyi oyunları ilə əlaqədar sadələşdirilmiş viza rejiminin tətbiqi nəzərdə tutulub. Nazirliyin rəsmisi qeyd edib ki, yarışları işıqlandırmaq üçün 1000-dən artıq xarici media qurumu akreditasiya üçün müraciət edib. Əksər müraciətlər artıq müsbət cavablandırılıb və bu proses hazırda davam edir. Bu həftə Avropa Şurasının antikorrupsiya tədqiqatlarının başladılması ilə bağlı çağırış edilib. Guardian yazır ki, çağırış edənlər Avropa Şurası Parlament Assambleyasında təcrübəsi olan şəxslərdir. Müraciəti imzalayanlar AŞPA üzvlərinin Azərbaycanla bağlı səs verməyə görə rüşvət aldıqlarına inandıqlarını deyiblər. Onlardan biri keçmiş Azərbaycanlı deputat Arif Məmmədov iddia edib ki, Azərbaycanın Avropa Şurasındakı nümayəndə heyətinin üzvünə lobbisilik fəaliyyətini xərcləməyə 30 milyon avro verilib. Nümayəndə heyətində hər kəs bu rəqəmi eşitmişdi. Söylənilirdi ki, bu plaşpa üzvlərinin satın alınması üçün nəzərdə tutulub deyə Məmmədov bildirib. Qətnamədə Azərbaycanla bağlı səs vermədə ciddi pozuntulara dair etibarlı iddiaların araşdırılması tələb olunur.